Salam dostlar, biz göz xəstəliklərini öyrənməkdə davam edirik və bugünkü mövzumuz bu Fuchs endotelial distrofiyasıdır. Fuchs endotelial distrofiyası təxminən 2000 insandan bir nəfərdə aşkarlanan bir xəstəlikdir və xəstəliyin əsas xüsusiyyəti insanın buynuz qışasının, yəni gözün ön şəffaf təbəqəsinin getdikcə bulanması və bunun nəticəsində görmə əlilliyinin baş verməsi ilə müşahidə olunur. Xəstəlik ilk dəfə 1910-cu ildə Avstraliyalı alim Ernst Fuchs tərəfindən izah olunmuşdu. Onun elmi işində 13 nəfər xəstə haqda məlumat verilmişdi və bu xəstələrdə getdikcə tədricən buynuz qışağının bulanması və buynuz qışağının epitel qatında, yəni ön qatında buloz, yəni qabarcıq formasında bir kistaların, sistlərin əmələ gəlməsi izah olunmuşdu. Bundan sonraki dövrdə xəstəliyi müxtəlif alimlər müxtəlif aspektlərini təsvir etmiş, izah etmişdi. Amma ümumilikdə bu xəstəliyin belə deyək, tam patofiziyologiyası təxminən haradaysa 1920-30-cu illərdə izah olunmuşdu. Xəstəliyin xüsusiyyəti nədən ibarətdir? Adətən bu xəstəlik daha tez-tez qadınlarda rast gəlir və xəstəlik daha çox Avropalı və ya Qafqaz irqli adlanan irqdə müşahidə olunur. Bu xəstəliyi adətən 30-50 yaş arası insanlarda müşahidə etməkdəyik. Xəstəliyin patofiziyologiyasına gəldikdə isə, zəhmət olmasa bu görüntüyə diqqət edin. Burada gördüyünüz histoloji bir görüntüdür. Diqqət etsək, xəstəliyin kökündə duran dəyişikliklər bu xırda damlavari daxili desimit qatı adlanan buynuz qışasının qatında mövcud olan bir xırda törəmələrdir. Həmin bu dəyişiklik desimit qatının getdikcə incəlməsinə gətirib çıxardır. Desimit qatını daxil tərəfdən örtən endotel hüceyrələri bu qata çox bağlıdır. Və desimit qatının getdikcə nazikləşməsi və dağılması həmçinin endotel qatının getdikcə ölməsinə səbəbkar olur. Məhz bu endotel çatışmamazlığı da buynuz qışağımızın növbəti mərhələdə getdikcə maye ilə, göz daxili maye ilə dolmasını gətirib çıxardır. Məsələn, ondadır ki, desimet qatı ilə endotel qatı bizim buynuz qışağımızda qida çatdırıcı funksiyayından bir, həmçinin bariyer funksiyasını daşıyır. Və məhz bu qatlar bizim buynuz qışağımıza suyun hopmasının qarşısını almaqdadır. Bu qatlar əziyyət çəkdikdə nə baş verir? Göz daxili mayedə olan su molekulaları çox rahatlıqla buynuz qışağının stromasına dolur və bu nəticədə baş verir ödem. Buynuz qışağının ödemindən sonra isə artıq son mərhələlərdə buynuz qışağının epitel qatı əziyyət çəkməyə başlayır. Siz hal-hazırda diaqramda onu görürsünüz. Bax, gördüyünüz kimi buynuz qışağısının epitelində mayı yığıntılı sistlər əmələ gəlir. Bullalar adlanır bu. Həmin bu bullaların partlaması nəticəsində isə bəzən bu çox ağrılı olur. Eroziyalar əmələ gəlir, yəni xoralar. Və buynuz qışağının belə xoralanması sonraki dövrdə ikincili fibrotik dəyişikliklərlə müşahidə olunur. Bu da öz yerində görmənin tam zəifləməsinə gətirib çıxardır. Fuchs distrofiyasının etiologiyasına gəldikdə isə burada əsas rol genetik faktora verilir. Siz hal-hazırda gördüyünüz genetik mutasiyalarla əlaqəli olan Fuchs distrofiyası dediyimiz kimi o qədər də tez-tez rast gəlməsə də, amma
əlilləşdirici xəstəliyi olduğuna görə, yəni xəstənin görməsinin ciddi dəyişikliklərinə gətirib çıxardığına görə mühüm rol oynamaqdadır. Bu xəstəliyin müalicə yolları isə o qədər də çox deyil. İlkin dövrlərdə buynuz qışaya yığılan mayeni biz xüsusi hipertonik məhlullar vasitəsilə aradan qaldıra bilirik. Hipertonik məhlullar müəyyən osmotik təzyiqə malik, yəni müəyyən maye təzyiqinə malik olan bir maddələrdir ki, hansıların vasitəsilə biz toxumalardakı suyu çəkə bilirik. Siz bunu həmçinin, yəqin ki bilirsiniz, hamımızın evdə tətbiq etdiyimiz kompres adlandırdığımız müalicə vasitələri. Məhz bu kompreslər vasitəsilə biz toxumalardakı ödümü götürməyə çalışırıq. Bax, həmin elə rolu oynayan bu hipertonik məhlullar buynuz qışadakı mayeni çəkməkdə olur. İkinci tətbiq olunan üsul biraz qəlibə gəlsə də bu saç qurudan vasitəsilə, yəni xalq arasında fen adlanan vasitə ilə yüzün buynuz qışasının setində olan mayeni qurutmaqdır. Belə xəstələrə məsləhət olunur saç qurudan vasitəsilə saç qurudanı soyuq hava rejiminə qoyduqda gözün qarşısında bir neçə dəfə gündə 3-5 dəqiqə olmaqla gündə 3 dəfə qurutmaqdır. Həmin bu qurutma nəticəsində gözün buynuz qışasının səthində olan dehidratasiya mayenin buynuz qışanın stromasından çıxmasına səbəb olur. Sonrakı mərhələlərdə artıq bu müalicə üsulları effekt vermir. Və burada cərrahi üsullar əsas rol oynayır. Burada isə biz həmişə buynuz qışanın keratoplastikasını xatırlamalıyıq. Buynuz qışa keratoplastikaları fərqli üsullar vasitəsilə yerinə yetirilir. Amma bildiyimiz kimi və adından bəlli olduğu kimi Fuchs distrofiyası endotelial distrofiyadır. Ona görə burada məzdesimet qatının dəyişməsi buynuz qışada mühüm rol oynamaqdadır. Və bunun üçün iki vasitə tibbi dildə və ingilis abbreviaturasında DSAEC və DMEC deyilən üsullardır. Destemez Stripping Automated Endotelial Keratoplasty və Descemet Membrane Endothelial Keratoplasty. Hər iki üsulun əsas rolu buynuz qışanın endotel və descemet qatının keratoplastika cərrahiyyə vasitəsilə dəyişdirilməsidir. Bu cərrahi əməliyyatın təxminin gedişatını siz hal-hazırda diaqramda görürsünüz. Bu müalicə üsulu effektiv hesab oluna bilər və vaxtında tətbiq olunduqda daha ağır buynuz qışanın zədələnmələrinin qarşısını ala bilir. Nə vaxt ki, artıq gecdir və buynuz qışanın distrofik dəyişiklikləri çox irəliləmiş olur, o zaman biz xüsusi keratoprotezlər vasitəsilə bu xəstələrə müəyyən dərəcədə kömək edə bilirik. Keratoprotez əməliyyatından keçmiş xəstənin gözünü siz hal-hazırda görüntüdə görürsünüz. Mən ümid edirəm ki, bugünkü mövzu da sizin üçün maraqlı oldu. Əgər sizin hər hansı bir suallarınız varsa və ya hər hansı bir xəstəliklər haqqında məlumat almaq istəyirsinizsə, siz bu videonun kommentariya bölməsində öz suallarınızı yerləşdirə bilərsiniz və biz çalışacağıq sizi maraqlandıran mövzular haqqında videolar çəkək. Sizin hamınıza can sağlığı arzu edirəm. Gələn görüşlərə dək.